Salam kanalımızın əziz izləyiciləri, bugün sizlərə Melisa Parkda kreditlə satılan bir mənzilimdə tanış edəcəm. Xahiş olunur videomuzu sonradakı izləyin. Mənzilimiz padmayaq olduğu üçün biraz qaranlıqdır, onun üçün öncədən üzrxahlıq istəyirəm sizdən. Deməli, əziz izləyicilərimiz, mənzilimiz yerləşir 20 Yanvar metro stansiyasının düz yaxınlığında Melisa Park yaşayış kompleksində bir otaqlı mənzilimiz kredit yoluyla satılır. Sahəsi mənzilimizin 50 kvadrat metrdir. Biraz qaranlıqdır, giriş səsidir bura mənzilimizin. Solda geniş burada dəhliz mebeli yığmaq üçün yeri yerləşir. Sağda isə mənzilimizin sanitar qovşağıdır. Burada mənzilimizin mətbəxi və mənzilimizin qonaq otağı. Mənzili iki otağa düzəltmək mümkündür, əziz izləyiciləri. Mətbəxi girişdə pola keçirdərək iki otağa düzəldə bilərsiniz. Vitraj pəncərələrimiz var. Mənzilin panoraması şəhərə tərəfdir. İlkin ödənişi 30 min manatdır. Şəhər istiqamətindədir. Hətta dəniz panoraması da var mənzilin. Sizlərə göstərmək istərdim. Yəni dənizi də gör. İlkin ödənişi 30 min manatdır. 14 il ayda 560 manat ödəməklə tək şəxsiyyət vəsiqəsi ilə mənzilə sahib ola bilərsiniz. Xahiş olunur, fikri ciddi olan şəxslər aşağıda göstərilən nömrələrlə əlaqə saxlasınlar. İlkin ödəniş 30 min manatdır. Burada isə mənzilimizin yataq otağı yerləşir. Daha doğrusu mətbəxidir, buranı yataq otağı eləyib, yəni iki otağa düzəldə bilərsiniz. Burada isə mənzilimizin belə kiçik bir heyvanı var. Mənzil padmayaq şəklində satılır. Binada qaz, işıq, su daimidir. Yeni təhvil verilmiş binadır. 20 Yanvar metrosu da 200 dəqiqəlik piyada məsafədə yerləşir. Belə çox danışıb padmayaq olduğu üçün çox danışmaq istəmirəm. Ümumi olaraq xatırladım. İlkin ödəniş 30 min manat. 14 il ayda 560 manat ödəməklə mənzilə sahib ola bilərsiniz. Tək şəxsiyyət vəsiqəsi ilə Melisa Park yaşayış kompleksində yerləşir mənzilimiz. Sizə mənzilin binanın belə hol hissəsi ilə tanış edim. Bu koridor hissəsidir binanın. Gördüyünüz kimi təmirli, tam təmirli təhvil verilir. Belə, biz izlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə dək. Ətraflı suallarla bağlı aşağıda göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Diqqətinizə görə minnətdarım.